10.000-dən çox əhalisi olan Şəkinin baş göynük kəndinin 1500 fermer təsərrüfatı var ki, onların 1300-dən çoxu son 2 il üçün nəzərdə tutulan əkin subsidiyalarını ala bilməyiblər. 80% taxıl istehsal edən bu fermerlərin əksəriyyəti yaranan problem səbəbindən əkin işlərini də aparmayıblar. Əkin aparanlar isə məhsuldarlıqdan əmin deyil. Qazanc yerlərinin taxılçılıq olduğunu deyən kənd sakinlərinin sözlərinə görə, ötən ilə qədər alınan subsidiyanın 25%-ini nəqd, 75%-ini isə gübrə olaraq əldə ediblər. İndi isə nə pul var, nə də ki gübrə. Hamı taxıl ekibdir. Ora gübrə lazımdır. Pul lazımdır, cəmaata pul yoxdur. Ehmişik, becərmişik. Savandan da dicatı kambay yoxdur. Taxıl tökülcəkdir yerə. Yerə düşməsin birdən. Çörək bol olarsa basılmaz vətən. Əlaqə çox olub. Yazılı şəkildə də, şikayət şəkilində də. Bütün bunları biraz, necə deyərlər, yoluna qoymaq yox, sadəcə olaraq üstündən ötmək üçün. Əhalinin 30%-nə ola bilər ki, bəlkə də olsun 30%-nə subsidiya verilir. Hal-hazırda meşğulun bir hissəsi, unun bir hissəsi 44 manata, 45 manata satılır. Bizim torpaq pulumuzu vermirlər. Hər ay gəlib alırıq, bizə bu ay verəcəkdir, verilmir. Bu ay verəcəkdir, verilmir. Elə alırıq, alırıq, bizi bu vaxtda gəlib saxlayıb. Bir ildə ehmişik, kübrə verə bilməmişik, kübrə gözləyirik. Məsələ ilə bağlı Kənd Təsərrüfatı Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətinin rəhbəri Vüqar Hüseynov bildirdi ki, vətəndaşların müraciətləri elektron kənd təsərrüfatı informasiya sistemində araşdırılıb. Məlum olub ki, onlara imtina verilməsinin səbəbi mülkiyyəti təsdiq edən sənədlərinin qaydasında olmamasıdır. Bununla bağlı əvvəlki illər fermerlərə güzəşt edilib və sənədlərinin düzəltmələri üçün yenidən güzəşt olunacaq. Bu vaxt 2022-ci ilin may ayının 30-una qədər uzadılıb. May ayının 30-una qədər baxmayaraq ki, subsidiya üçün müraciət başa çatıbdır, həmin sənədləri alt sənəd kimi ekstə daxil eləsələr, həmin vətəndaşlara may ayından sonra subsidiyaların ödənilməsi təmin ediləcək. Biz növbəti güzəşti tətbiq etmişik və bir daha fürsətdən istifadə edədir. O cümlədən Şəkinin baş göynük kəndinin vətəndaşlarına bildirdik ki, əllərindəki plan ölçü sənədlərinin və Aqrar İslahat Komissiyasının qərarlarını götürərək reyestr xidmətinə, hansı ki Şəkidə Asan Xidmət Mərkəzində də fəaliyyət göstərir, təqdim edib kupçalarını alsınlar. Qeyd edək ki, subsidiya ala bilməyən baş göynük kənd sakinləri müvafiq qurumlara müraciət etdiklərini deyiblər. Fermerlər ümid edirlər ki, nəzərdə tutulan müddətə qədər lazımi sənədləri əldə edə biləcəklər.